gah Laçın dəhlizi ilə Qarabağdakı qanunsuz erməni birləşmələrinə silah daşıyırlar, gah başlarından böyük qələt edib Fərux kəndinə müşahidə kameraları yerləşdirməyə cəhd edirlər, gah da erməni qızları ilə günlərini gün edirlər. Rəsmi adı sülh məramlı olan, lakin sülhü təmin etməkdən başqa hər hoqqadan çıxan bu terror məramlıların buraxdığı quşlar saymaqla bitmir. Gəlin 10 noyabrda imzalanan kapitulyasiya aktının 4-cü bəndini xatırlayaq. Orada yazılır ki, Rusiya sülh məramlı kontingenti erməni silahlı birləşmələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Yəni, dırnaqarası sülh məramlıların öhdəliklərindən biri də bu terror qruplaşmalarını ərazidən rədd eləməkdir. Amma əvəzində terrorçuları himayə etməklə məşğuldular. Birincisi, bu sülh məramlıların BMT tərəfindən hər hansı bir mandatı yoxdur. İkincisi, bu sülh məramlıların üç tərəfli bəyannamə əsasında burada yerləşdirilib və heç bir ölkə bu üç tərəfli bəyannaməni ratifikasiya etməyib. Üçüncüsü, bunlar BMT nizamnaməsinin 36-46 maddələrini kobud şəkildə pozaraq münaqişəni yatızdırmaq əvəzinə daha da münaqişəni qızışdırmaqla məşğuldurlar. Görünür, hər fürsətdə erməniyə qahmar çıxan, hətta dırnaqarası din qardaşlarının təxribatlarına göz yuman şərməramlılar öz sonlarını özləri hazırlayır. Azərbaycan isə etimadını doğrultmayan rusiyalı hərbiçilərlə bağlı bu addımları ata bilər. BMT Təhlükəsizlik Şurasına müraciət eləməliyik ki, bu sülh məramlıların burada yerləşməsinə səlahiyyət verir, vermir. Təbii ki, Rusiya orada olduğuna görə çalışacaq veto hüququndan istifadə eləsin, amma biz bu siyasi addımı atmalıyıq. İkincisi, Azərbaycan parlamenti Rusiya Dövlət Dumasına müraciət eləməlidir ki, üzərinizə öhdəliklər götürməlisi və bu öhdəliklər ratifikasiya olunmalıdır. Hər şey qanun çərçivəsində olmalıdır. Və üçüncüsü də silahları keçirtməsi ilə bağlı videolar əsasında, peyk izləmələri əsasında Müdafiə Nazirliyi, Xarişlər Nazirliyinə bir diləkçə yönəltməlidir və həmin diləkçə əsasında da Azərbaycanın Xarişlər Nazirliyi nota hazırlamalıdır. Həmin nota Rusiyanın Azərbaycandakı səfirliyinə təqdim olunmalıdır. Lazımı tədbirlər, yəni sülh məramlıların rəhbərliyi tərəfindən görülmədiyi halda ilk addım kimi Azərbaycan həmin Laçın dəhlizdə Rus sülh məramlıları ilə paralel olaraq öz nəzarət məntəqəsini açmalı olacaq. Və o nəzarəti həyata keçirərək nəinki silah, sursatın keçirilməsi və qanunsuz olaraq o bölgəyə hansısa bir xarici ölkələrin, jurnalistlərin, diplomatların, Ermənistanın rəsmlərin buraxılmasının da qarşısı alınmalıdır. Prezident İlham Əliyev Zəfər günü Şuşada çıxış edərkən Ermənistanın hərbi siyasi rəhbərliyinə dəmir yumruğun yerində olduğunu bir daha xatırlatdı və tövsiyə etdi ki, cılız erməni hakimiyyəti kimin ipinin üstünə odun yığdığına yaxşı baxsın. Fərrux əməliyyatı, qisas əməliyyatı, 13-14 sentyabr Ermənistan-Azərbaycan sərhədindəki hadisələr, bunlar Ermənistan üçün dərs olmalıdır. Orada yerləşən Rus sülh məramlılar müvəqqəti yerləşiblər. 10 noyabr 20-ci ilin bəyanatında onların müddəti göstərilir. Və əgər kiməsə bel bağlayırlarsa, yenə də faciə ilə üzləşəcəklər. Rusiyanın dünyanın müxtəlif yerlərində yaratma sülh məramlı fəaliyyəti heç kimə sirr deyil. Sudandan tutmuş Kosovaya qədər fəaliyyət göstərən bu missiyanın hələ sülhü təmin etməsini görməmişik. Heç Azərbaycanın onların təmin edəcəyi sülhə ehtiyacı da yoxdur. Məgər xoruz yox idi, səhər açılmırdı. Görünən odur ki, sülh məramlıların xoruzunu qoltuğuna verib göndərməyə az qalıb.